Ermənistan daha iki azərbaycanlı hərbi əsiri geri qaytarıb. Bu barədə Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlı qüvvələrinin komandanı General-Leytinant Rüstəm Muradov jurnalistlərə açıqlamasında bildirib. Azərbaycan isə daha 4 erməni hərbi əsiri Rusiya və Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə Ermənistana qaytarıb. Ermənistan Başnazirinin müavini Tigran Avinyan bildirib ki, əsirlərin geri qaytarılması ilə bağlı artıq onların qohumlarına məlumat verilib. Onlar hazırda həkim nəzarəti altındadır və lazımı tibbi və psixoloji yardım alacaqlar. Başnazirin müavini hərbi əsirlərin mübadiləsi prosesinin bundan sonra da davam edəcəyini deyib. Xatırladık ki, əsir və girovların qarşılıqlı mübadiləsi əsasında Azərbaycan dekabrın 14-də Ermənistana 44 hərbi əsir qaytarıb.